Siz deyirsən məni tanımadınız, hə? Sən mənim ayağımın altını qazıb göndərdin Rusiyada türməyə. 2 il mən sənə görə orada içəridə çürümüşəm. Düz 5 ildir ki, biz bu çayxananın bu obyekti açmışıq. Bu gündən sonra bu çayxana oldu mənim, eşitdinizmi? Şirin deyirlər, çayxananı əlinə aldılar. Çayxanaya Şirin əlinə almaq nə deməkdir? Kim alıb ala sən çayxananı? Ceyran pəti qızışır ha. Siqnalını götürüb gəlib. Uf, Çıxara çayxanandan. Çıxmıram. Çıxacaqsan. Çıxmayacağam. Çıxacaqsan. Çıxmayacağam. Çıx! Mən çıxmıram buradan. Çıxacaqsan. Çıxmayacağam. Çıxacaqsan. Çıxacaqsan. Çıxmıram. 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 Ana deyirəm ki, Mənə də ceyran pəti deyərlər ha. Səni elə od qoyaram, tüstün təpəndən çıxar. Sən mənim çayxanamı mənim əlimdən alırsan. Ala indi elə ki mənim əlimdən heç kim heç salmayıb ala. Ala bir şey ki mən marketə gəlib çörək alanda o çörəyin mamanın adını hissə yazdırıram ki, sonra deməsinlər ki, Şirinin əlindən pulunu aldı. Dünyanın xoşbəxti mənəm dünyada. Bütün varlılardan daha varlıyam. Ay uçan quşlar. Siz sizə xosunu döyə. Şirin olmasaydı indi xosu xosun boy olmuştu. Şun mənim başıma ha. Ey gecdir daha. Sənə elə qoydular ki, qabağa gəldi sənə. Yolda gələndə qulpu cırılan kuloka oxşayır. 5000 çox deyil xosu üçün. 5000-im olsa ölkədən çıxaram ala. Mən 5000 versənə, mən ümumiyyətlə adamımızdan çıxaram. Bax həmin o əmində ol sənsən. Əlim aşağı ola bilər, amma başım heç vaxt aşağı olmur. Neçə eləyirsən reklamı? İki dənə göy qutabına. Söz var, quduran itdi bir də sən. Həm onu itdim mənlə. Ürəyində bir dənə rəqəm tut. Ala tutdum, hə. Onu bırax, bunu tut. Şirin serialı 23 Mart 23:15-də Xəzərdə. Baş sponsorlar Soundride, Bizon, xüsusi sponsorlar Sleepy uşaq bezləri, New Holland traktorları, BYD Motors Baku, Sab ət və süd məhsulları, Green Home Construction, Bizim Ev Mebel Şəhəri, 1-2 Döner Shop.